Müştərilərin BTB Bank Açıq Səhmdar Cəmiyyətindəki depozit otağına yerləşdirdiyi 316 min manat və 32 min ABŞ dolları nəqd pulu oğurlanıb. Hadisə martın 17-si saat 18:00 radələrində paytaxtın Xətai rayonu Yusif Səfərov küçəsi 21 saylı ünvanda yerləşən ofisində qeyd alınıb. Belə ki, 1990-cı il təvəllüdlü Grinkeviç Sergey Aleqoviç və 1976-cı il təvəllüdlü Babayev Aleksey Ramizoviçin BTB Bankın müştərilərinin depozit otağının 316 min manat və 32 min ABŞ dolları məbləğində nağd pulu uğurlamaqda şübhəli bilinirlər. Faktla bağlı Xətai rayon polis idarəsində Cinayət Məcəlləsinin 177.3.2-ci oğurluq küllü miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır.